Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Gədəbəy rayonunun Slavyanka kəndindən Vəliyev Fərman. Mən işsizliklə bağlı bu çıxışımı eləyirəm. Mən xuarda oturanlardan xahiş edirəm, çox xahiş edirəm. Mən bu videomu nəzərə alsınlar, məni işlə təmin edəsinlər. Mənim başqa heç bir tələbim yoxdur. Mən icra hakimiyyətinə gedirəm, icrabatçısının yanına gedirəm. Məni işlə hələ ki təmin edilməyiblər, bana iş verməyiblər. İcra kənd sovetinin yanına gedirəm, o da onu kimi. İşi deyil, mənim işim yox, zavodum yox, fabrikim yox. Bir dənə mənim deyil işim var, o da küs qapı-qapı zibil yırtdırıram. Yəni, bana dediyi sözü deyirəm. Mən çox xahiş edirəm. Bizim rayonda qaz idarəsi var, ışıq idarəsi var, qızıl mədəni var. Məni xahiş edirəm, işlə təmin edəsiniz. Bütün orqanlardan xahiş edirəm. Bu videoya diqqət edəsinlər, bu çıxışıma mənim diqqət edəsinlər. Çox-çox xahiş edirəm sizdən. Qaldı ki, deputatlardan, millət vəkillərindən, millətin deputatlarından, ay millət deputatları, dillərində orada televiziyada çıxıb deyirsiniz ki, biz xalqın deputatıyı, xalqa qulluq edirik, xalqın da quluyuq. Dillərində belə deyirsiniz. Ən bax, nə xalqa qulluq eləmədiyinizi görmədim, nə şəxsən, bax, xalq deyəndə mən özümdən götürürəm. Nə bir xeyriniz mənə dəymir, nə şəriniz, nə heç bir də bir xeyriniz mənə dəymir. Belə olmaz, sizdən çox xahiş edirəm. Çox-çox xahiş edirəm. Hər il özünüz maaşınızın davasını döyürsünüz. 2000-2500 maaş alırsınız. Sizi qayını eləmir, çıxıb deyirsiniz, bizi qayını eləmir. Maaşınızdan əlavə, hərənizin 10-15 aptek, nə bilim, mağaza, toy restoranları, nə bilim, müəyyən-müəyyən şirkətlər sizi bu qayını eləməyəndən sonra 4 nəfər iş. Bir yoldaşım, 2 uşaq, bir özüm 4 nəfər. Mən nətər dolanım. Niyə bizim, mənim şəxsən, videomu, mənim çıxışımı nəzərə almırsınız? Niyə? Səbəb nədir? Nə səbəbə? Mənim də balam lüks həyat yaşamıram, mənim də balam 200 minli maşın sürmürəm, mənim də balam xaricilərdə gəzmürəm, mənim də balam ən bahalı məktəbdə oxumuram. Mən bunların heç birini istəmirəm, mənə lazım deyil. Mənə bir dənə o lazımdır ki, məni işlə təmin eləyə biləsiniz. Mən uşağıma çörək pulu gətirim. Eləyə biləsiniz, yox, istəsəniz siz çox şey eləyə bilərsiniz. Çox şey eləyə bilərsiniz. Uşağımıza çörək pulu gətirə bilək. Ayrı mənim heç bir tələbim yoxdur. Nə sizə demirəm ki, mənə 100 minlik maşın verin, lüks həyatda yaşayım, balalarınız kimi. Ya xaricilərdə gəlsin, balam gəlsin, yox. Ki uşağım var, sabah əsgər çağıracaqsınız. Kim get vətəni qoru. Ay gözəl deputatımız, ay gözəl 125 deputat, 10 qəpik, 10 qəpik xeyri dəyib mi mənim balama, mənim balam getsin qorusun. 10-ca qəpik, 10, çox, yox 10-ca qəpik ayda xeyri dəyib mi? Getsin kimi qorusun? Kimi? 100 minlik maşın sürəni, 200 minlik maşın sürəni, lüks həyat yaşayanı. Ən bahalı sanatoriyalarda gəzənləri kimi qorusun? Bəli, borcudur. Torpağını qorumağa borcudur. Əmba onun borcu deyil üçün hazır yeyənləri qorusun. Hazır yeyənlərin balasını qorusun. Onun o borcu deyil. Şəhid olmağa da razıyam. Mən də şəhid olmağa razıyam. Torpaq üçün. Azərbaycan üçün. Razıyam. Azərbaycanın uğrunda ölməyə razıyam. Torpağımın uğrunda ölməyə razıyam. Balam da ölməyinə razıyam. Əmbə,
Kiminsə də uğrunda ölməyə razı deyiləm. Hansısa müfyənin uğrunda ölməyə razı deyiləm. Mənim uşağım kommunalı verə bilmir. Kommunalı verə bilmir. Nəyə görə? Gündə kommunalla mənim davam gedir. Nə səbəbə? Əskəriyə çağıranda mən nə deyim göndərim? 10 qəpik xeyir veribsinizmi ki, bu getsin əskərini çəksin? İş verin, sizdən artıq heç nə istəmirik. İş ver. Bizə iş ver, qoy biz də çörək pulu gətirə bilək. Uşağımızın qarnını çörəklə doydura bilək. Nəyə görə vermişsiniz? Niyə vermişsiniz? Yoldaşımın gözü əlildir. Gəlin sor üçün kətdən, gəlin sor üçün qonşulardan. İki uşaq saxlayıram, bir əlil saxlayıram. Niyə bunu nəzərə almırsınız? Bəs döylümü? Ayıf döylümü? İstəyirsiniz bundan pis çıxışlar eləyim, biyabırçı çıxışlar eləyim. Da biyabırçılıqdır valla, Allaha and olsun biyabırçılıqdır. Belə olmaz, xahiş eləyirəm belə olmaz, mənim bu videomu nəzərə alasınız, mənim bu videomu diqqətə götürəsiniz. Gedirəm qızıl mədənlə deyir iş yoxdur. Gedirəm qaz idarəsinə deyirlər Bakıdan, gərək Bakıdan göndərələr səni. Hariyə gedirəm qonputana kənd cəmat deyirə, kişi adamın əbəl, deməli adamın olmadı ölməliyik da biz. Hara gedirsən adam, gedirsən qaza kim Bakıya sokar, mənim sözüm sokar adı. Gedirsən Bakıya insan resurslarına. Kimin adamı var gəlir? Kimin adam? Mən fəylə istəyirəm. Mən vəzifə istəmirəm. Mən sizdən pul istəmirəm. Mən sizdən var istəmirəm. Mən sizdən 100 minlik maaşın istəmirəm. Sizdən mən sadəcə fəyləlik istəyirəm. Fəyləlik. Mənə fəyləliyi verin. Qaza gedirəm, icra nümayəndələri nə qızıl mədənlə, nə qaz idarə bizim əlimiz çatmır. Bakıya gedirsən, adamın olmadığı xeyri yoxdur. 40 dənə qabağına sual verir. Əmən fəhlə adam, mənə nə sual verirsən sən? Mənim işimə aid sual verir. Əgər mən fəhlə gedirəm, sonra fəhləliyə aid sual verir. Mənim uşaqlarım da sizin balanız kimi lüks həyat yaşamır. Bütün xaricdə gəzmir. Samolyotları manşrut əvəzi işlədirsiniz. Elə bir manşrutda gəzirsiniz təyyarələrdə. Ən bahalı məktəbdə oxumur sizin balanız kimi bala. 100 minlik maşın sürmür sənin balan kimi bala. Böyründə 10 dənə axıran gəzdirmir sənin balan kimi balam. Bəsdirin, da bu biyavırçılıqdan utanmırsınız mı? Ayıb döylümü? Niyə deputatlar çıxıb deyir, bizi təhqir edirlər? Bizə belə deyirlər, onu gözü görür, qulağı eşidir. Mənim bu videolarımı deputatların gözü görüb qulağı eşitmir. Ona görə ki, ona maraqlı döylü. Mən ona maraqlı döyləm. Mən ona maraqlı döyləm. Əgər maraqlı olsam, məni nə xadı nəzərə alarlar. Mənlə əlaqə saxlayarlar. Xahiş edirəm, mənim bu videomu nəzərə alın. Mənim bu videomu diqqətə alın. Sizdən çox xahiş edirəm.
Nömrə, əlaqə nömrəsi deyirəm. 050 970 56 57. 050 970 56 57. Mənlə əlaqə saxlayın. Sizdən bir dənə xahişim odur ki, məni işlə təmin edin. Mən sizdən ayrı heç nə istəmirəm. Çox sağ olun. Diqqətinizə görə.